Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hey, ölüm sənə çağırır Ranger yenidən. Necə cavab verəcəksən? Bağışlayın qız səsini imitasiya edə bilmirəm. Maksimum balaca uşaq və qoca arvad səsi. Orta yaşlı qadın edə bilmirəm. Wake up, Talion. Wake up. We have a murder to burn. Oyan deyir. Talion. Ruh sənə çağırır, mən sənə çağırıram. Ruh! Haradasan? Bir anlıq Kratos'un səsinə keçdim. Celebrimbor. Celebrimbor bunun ruhunun adıdır, bu bratvasıdır. Babşam ruhla bratvalaşır. Bir bədəni bölüşməyə başlayırlar. Necə qəribə səslənsə də. Babşam orkların anasını ağladılar. Babşam ümumiyyətlə Mordordakı pis varlıqların. Hop. Nə eləncəldi la. A, ölmədi. Deyəm, bunlar məni görmür buna. Ciddisiz, bunlar məni görmür. Deyəm. Deyəm, mən hələ nə baş verdiyini tutamıram tam. Ya gözlərinin qabağında dostlarını öldürürəm. Babşım, deyəcəksiniz ki, bu oyun təzə deyil. Babşı, bu oyunu hardan tapmışsa bu boyda təzə oynar ola. Bu oyun təzə deyil, bəli, amma bu oyun çox əyləncəli oyundur. Çünki bu oyunun birinci hissəsini oynamışım. Yəqin ki, oyunun full keçməyini görməyəcəksiniz. Əsas əyləncəli momentləri görəcəksiniz, amma baxarıq da. Hop, zəhləm gedir hörümçəklərdən, ona görə sırası doğru hörümçəkləri. A, Celebrimbor, Celebrimbor, sən niyə burada tutublar? Kim tutub səni babşə? Nə qəriblər sənə? Sən bizi gözlətdin. Azad eləyin onu. Uy. Oh, yox. Yox, yox, yox. Yox, istəmirəm hörümçəklə dalaşmaq. Olala. Belə hörümçəklə dalaşmaq istəyirəm, yox. Hoppa, bu oyunda ən sevdiyim məqam budur da, yəni bu oyunda rütbə sistemi var, bütün orkların rütbəsi var da, yəni konkret. Və bu oyunda sən orkları öz tərəfinə çəkib, onları özündən asılı hala salıb, öz ordunu qura bilirsən, hansı ki, suni intellekt vasitəsilə belə müstəqil şəkildə hərəkət edirlər, müstəqil şəkildə qərarı verirlər. Yəni sənə xəyanət də eləyə bilərlər, əgər çox zəif olsan, özünü düzgün inkişaf etdirməsən, ya da ki, tam əksinə sənə görə özlərini qurban verə bilərlər. Çox əyləncəli bir şeydir. Biz adi belə siravi orklardan... Uy, da ona vardıq, gözləmirdim. Siravi orklardan məlumat alaraq, o birisi orkların zəif və güclü yerlərini öyrənə bilirik. Aha, aha, aha. Və belə uzaqdan bunları belə soğura biləm. Çöplü sok kimi. Dənə, o hara qaçdı? Ooo, bunu axtarırdıq, kod. Aha, yuxarıda var kimsə, dəyən. Aa, yox, Assassin's Creed deyil. Görəm, mən bunu oxla öldürə bilərəm, belə böyük-böyük danışır. Ooo, oppa. Oğraş oxlara qarşı dözümlüymüş. Burada yazıb da bir tane. Hani bu? Hani burada? Bu. Bak bu. Hop. Hop. Ne kışa burada? Deyəm, mən hələ bilmədim bizim döyüşçü nətər döyüşür. Hansı məntiqlə döyüşür. Hop. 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 Hop, bir dənə də, bir dənə də. Hop, bir dənə burdan. Bir dənə də bundan ox. Bu da belə. Bundan qaçırıq. Bir dənə də belə. Bir dənə də belə, bir dənə də belə. Bir dənə belə küncə salıb eşək balası kimi çırpırıq.
Bir dənə belə eləyirik. Hoppa, bunun başından. Ah, şok, oxlar qutardı. Adi yani, kızı öldürdüm az qala. Aa, oy, bağışla qardaş, bağışla. Yanındakını öldürürdüm. İdril gözdə. Gözdə İdril. Təmizləyəm, növbə ilə hamısını paylayırıq. Aha, bizə payladılar. Abi fikir verin, gör nə zor döyüş. Böyle çox yağ kimi gedir də. Yəni lox, mən özümü lox kimi aparmasam çox yağ kimi gedir. Mən bir dənə düyməni basıram da, başqa heç nə eləmirəm. Ohoho, nə pis qoydu la. Gözdə, tərpənməmiq. Tərpətmə başını. Ay sağ ol. Gəl bura, gəl bura, gəl bura. Bu da belə. Ay İdril, gözdə. Siz bu gözü hardan alırsınız? Siz nə tər belə sürətlə qaçırsınız? Şart, şart. Qoyan qoyan ad da prosta var. Fikir ver, qoyan qoyan ad. Əsr döyüş budur, başa düşürsünüz? Yoxsa indiki oyunların çoxsunda nədir? Bir nəfər öldürənə qədər 50 nəfərlə dalarsan, bax. Hop. Hop. Gözlə, bir dənə də ***dan hop. Bir dənə belə təpik alnın ortasından. Bir dənə də sənə alnın ortasından. Belə, belə, belə. Dayan, İdril yenə getdi. Getdik. Belə baxırsa balaca şirin qızdı, amma döyüşməyinə bax. Vabşın, bizə xəritə verdilər ki, bunu öldür, bunu öldür. Burada gözləri məhv elə. Burada bilməm nəsə var, amma ged onu da öldür. Sauronun gözləri bu arada budur. Bax, fikir verin, gözə göstərəcəm sizə. Buna baxın. Oğraş gözlərini yayıb buralara bax. Onları məhv eləmək lazımdır. Başım, deyir bunlar çox faydalı bir şey daşıyır, ona görə bunları öldürmək lazımdır. Oo, ay, nə iyi bəcərsən, ə sən? Ohohoho, nə baba tuşdala. Elə həvəslə də gəlirlər, ə. Elə, gəl, amıq. Uy, bu, bu. Sən attı nə onu? Valla. Uçdun burdan. Niyə uçmusan? Usti. Digit. Bo, ha, bunun qızılı paltarına bax. Varlı sən əsən. Gözlə görüm sən zəyv yerin, zəyv yerin bilinmir sən heç. Gedək ona görə prosta şeyh balasını çırpaq ölənə qədər. Nəysə, Ukbuk öldürməyə düşdük. O nə tər elədim, hə? O, o, o. Bo, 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 ha. Xoşlamıram da mən kimsə təhliyəndə ya da kebab ilə uğraşdıq eləyəndə. Ə. Diyan, aha, son moment. Son moment özümü ölümdən xilas elədim. Ə, kömək eləyin də bayaqdan durmusuz. Aha, uğraş gəldi. Oh, oh. Olmaz belə. Səhv elədim. Nəysə, babşım, bu xiyarlar məni öldürəndə həmişə bunların səviyyəsi artır, bunlar daha güclü olurlar. Ona yerdə bu oyunun belə bir çətin məqamı var, fikir verin. Hə, bunu öldürdük. Bunu da öldürdük. Bu xiyar gəldi, 16 oldu, bayaq 5 idi. Onu işarələyirik, bunun anasını ağladırıq. Təzən dirlək, qoy. Hop, uçdun. Nə getdi? Hop. Çox əyləncəldi. Oğraşı öldürməyə gedirəm, qısasımı almağa gedirəm. Xiyar məni öldürdü deyə səviyyəsi qalxdı, xeyr ola, ey. Məni öldürəndə niyə qalxmalıdır səviyyəsi? Deyən, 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 deyən. Məlumat ver mənə, amıq. Aha, mən bu ***nin zəif yerlərini göstər görəm. Başından vuranda gözləri iskıra verir. Ooo, heyvan görürəm burada. Mən bunu nə tərk çəkim öz tərəfimə? Öldü. Mən bunu öz tərəfimə nə tərsib? Məndən olmursansa öl onda. Bu qədər. Vabşim, pişikləri açdım, bunların üstünə bıraxdım. Hə, fikir verin. Görün nə maraqlı döyüşürlər. Burası mənə çox da xeyir eləmədi bunların yarım saat döyüşməyi. İnsan əti, hamısını yiyəcəm. Deyəcəm nə yiyəsən bu dəqiqə. Gözdə insan ətidir, amma
Tam o değil. Gözde. Ona göre de bir yana belə. Ne? Ne kış yapabağız adı var bunun? Digit. Freestyle o. Bakın bakaf o. Bu kimdir? Sen kim s**te? Ha bu lazımdı bize. Bunları minif sürmek için. İtleri. Pişikleri. Hem ne de onlar. Gözde görüm. Deyan. Bu bir. Beşinci nöqtədən de iki. Bax. Sən xiyarsana. Zərbələrimdən zaddan qaçır. Davaya bəylər. Təklif deyirik bunu. Təklif deyirik bunu. Nə öldü? Nə tez öldü? Heç gözləmiş. Səsi də çıxmadı. Deyir burada sahədə baga amputator var. Baga amputator. Onu tapıb öldürmək lazımdır. Bağ kaptana. Bağ amputasiya eləməyə xoşlayır. Bədən hissələrini. Yaxşı. Gedək. Biz onu özünü həyatdan amputasiya edək. O da qalsın belə. Bu belə. Aha. Bağanı öldürməliyəm indi. Ən nə qədər danışırsa baka. Bu kim də? Zuka. Minus Ethel will fall. You will die and soon we will march upon all of Gondor. Ə nə qədər danışdı nə? Nə qədər danışdı nə? Ara kaçırsan, deyir kaçır. Bayağıdan dayan, gözde. Dostun orada kaçır. Bunu bırakaram, sence kaçsın. Aha, tökülmüşdü elə. Hala buna, hala arxadakına bak. Bu çoxalısınız siz orada talpan içində. Bu belə. Qəşək. Bu! Bo! Uk buk, tapdım səni it balası, gözdə. Yaxşı tapdım səni, gəl bura. Bu baratvasını gətirməsi olmaz da yanımıza. Da, gəl bura görmə, sən kimi öldürmüşdün bayaq? Sən başaş məni öldürüb sən zvaniya qaldıran olmusan ha? Sən məni öldürüb zvaniya qaldıran olmusan, hə, amıq. Hə, öldür məni. Amma səni kimsə gəlib öldürəcək, Tark məsəl üçün. Tökülüb səni, bax. Digit. Hansı qolla atasın? Qısasımı aldım xiyardan. Məni öldürüb zvaniya qaldırmışdı. Cındırız. Nadir paltar tapdım. Deyən, hə, bundan nadir paltar çıxdı. Hop. Dur. Oğraş. Aha, heç nə. Camat içində saldı məni yenə. Özü qıraqdan ox atacaq bax. Hop. Di vsyo. Di get. Bu da belə. Hə, sən görürəm. Ayda, hədi 5 saniyə öləsən də amıq bu boyda nə danışırsan? Ox. Babı pis elədim. Babı yaxşı eləmədim. Mən əsəb elədim. Bayaqdan danışır əmız hamız. Elə iddialı qaçırdınız ki. Mən dedim bu dəqiqə pis oda. Öldürəcəklər oyunun sonu. Xiyara bax, kimdir belə?
Danışmaq istəyirdi. İçində qaldı. Yanır çünki. Ay, əsəbləşib. Əsəbləşib. Bo, əsəbləşib, bo. Qaçaq, bunun əlindən. Salam, amıq. Mənim axtarırdın. Nə oldu, sən niyə saraldın? Sən kimsən, Ukbuk. Deyən, bu xiyarı öldürməmişdim mən. Deyən, bu Ukbuk'u öldürmüşdük biz. Boo, bu əfsanəvi oldu. Bələ. Ukbuk, gözlə. Xiyara bax, yarı, buna bax. Ayağı yox, qolu yox. Sən nə olmusan? Mən deyirəm, mənim canım hardan gedir bu. Xiyarlar burada mən gülləliyirmiş. Deyəm, mən bunu buradan aşağı salsam ölməyəcək bu. Aaa! Nə qar sənə? Vəh! Hop! Aha, burada oxlar görürəm, gözlə. Ay, sağ öpürəm. Sən bu dəfə axıra qədər öldürəcəm, gözlə. Sən üçüncü dəfə inanmıram, sağ qalasan. Nəysə, deyirsən, mən ətimi doğradın, o dəmirlə əvəz olundu. Sən məni təmizlədin. Gəl bir reisdə təmizləyim səni. Gəl bir reisdə təmizləyim səni. Həmiş təmizlikdə. Oppa. Buna bax. Əfsanəvi silah əldə elədim. Bayaqdan bunun üstündə əziyyət çəkməyin boş deyilmiş. 6-cı səviyyə. Buna bax. Deyəm, bu öldü dəqiq. O meydin nətərsə dezinfeksiya eləyə bilmərəm. Ölsün bir dəfəlik. Xiyarı bir dəfəni öldürdüm, təzdən tapdı məni, gəldi. Öz öptün xəritəni yarıb arxamca gəzirmişi. Əslində, burada orklar, bu başçı orklar da elədir. Bunlar qısas almağı sevir. Bir də baxsan, döyüşün ortasında gəlir, biri çıxır. Bu kimdir gəldi? Adətən özümü deyir, tanıtmıram. Bu avşəm, deyə, brat, şəxsi bir şey deyil, mən prosta pul veriblər ki, səni öldürüm. Siz məzələnisiniz. Və fikir verin, ikisi də mənə AHT-yə alıblar bu dəqiqə. Pıçoskasına da bax, nə modnu sənə sən? Ooo, bir var yox, bir var yox, yox! Bax, bu xiyar bayaq məni öldürdü. Bu kim də? Bu nə dala? Qura, tank. Bu nə bit fasonuna bax, Məni yox, məni yox. Yekə tankı. Tankı, tankı. Ay, sağ ol. Ay, sağ ol. Baba, belə. Qəşəksənə ziyin onu. Mən də kömək eləyirəm. Pisa, o öldü. Bax. Sən öl, gidilər. Gidilər. Ayda, indi mən yiyəcəklər. O-o. Bəlkə imtina eləyəsiz məndən. Axır ki, minə bildim bunu axır ki. Görünəz o şeydir. Hop. Çox zor bir şeydir. Bu kimsə, buna bax, tankdır nədir? Tapdım kimisə yenə. Paş. Paş. Paşdır, full adı paşa. Gəl bura, paş. Sən kimsən, O, deyir, özündən heyvan gətirmişsən. Nə dongıldanırsan, orada boş-boş, gözlə gərləm, sənin yanına da gərləm.
Şu, bu da belə. Bayaqdan donquldanırdı kişi. Qəşək qılıncı. Ay, yox! Yox! Onu istəmirdim axı. 37, 32, qəşək 37 götür. Ya, mən onu istəmirdim axı. Ayda, it yoxdur. Bu xiyar üçüncü dəfə... Sən nə tər dirilirsən? Sən hardan dirilirsən? Bu xiyar yenə dirildi. Sən o xiyar prosto dirilir. Ölümsüzdür. Yadınızda gerək onun meydini yandırardım. Hər dəfə də səviyyəsi qalxır, uğraşın. Bütün mazq elədi bu ukbuk. Adına qıcıq oluram ya, ukbuk. ukbuk nədir? Təsərsən oyunun ortasına gəl, ukbuk səni öldürməyə gəldi. Ölümdən xilas oldu ukbuk. Orada çoxlu partlayıcı var. Gidək onu partladaq. Ukbuk olur, olsun ukbuk. O belə. Ukbuk. Xiyara bak, bu ancaq budur bu yolu. O ancaq aha. Oğlan deyilsən sən. Eşitdin mi? Sən oğlan deyilsən. Xiyara bak, hər dəfə özünü upgrade edib gəlir. Bədəndə hansısa hissə dəmir olur. Sən maşını öldürə bilməzsən. Dəmir həmişə qalır, polad. Sonsuza qədər. Başını kəsmək olar onun. Qolunu kəsdik. Cleaved öldü. Pso. Day bununla... Day... Day iki yerə böldük sən. İndən sonra gəlsən. Özümü öldürəcəm. Bax. Ukbuk. Bax. Qolu orada, ayaqları orada. Buna baxın. Ayaqları parça parçadır da yəni. Bu da belə. Dəqiq öldün sən. Nəsə, ürəyimdə şübhə var ki, sən ölməmsən. Ayda, qorxuram ki, bundan mən.